8 Noyabr Zəfər gününə həsr edilən mini futbol turnirininə start verilib. Yarışın açılış mərasimi Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin xatirəsinin 1 dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin Birləşmiş Həmkarlar İttifaqı Komitəsinin təşkilatçılığı ilə reallaşan turnirdə qurumun 17 komandası iştirak edir. Yarışın mükafatçıları 6 həftəlik mübarizənin yekununda müəyyənləşəcək.